İnformal sərsində yaşasaq da müəyyən əlamətləri inan əhali arasında populyardır. Məsələn, kimisə qarşısından qara bir şey çıxarsa, o işinin gətirməyəcəyini güman edir. Əlbəttə, inanılan yeganə inanc bu deyil. Bəs insanlar daha hansı əlamətlərə inanırlar? Bugünkü sorğumuz bu barədədir. Hansı inanclara inanırsınız? İnandığım heç bir inanc yoxdur. İnandığım onca Allah Taala'dır, Quranlı, Peyğəmbərlər. Hallarla... Sınamamışam, təsadüf eləməmişəm. Oldu, çox sağ ol. Çox sağ ol. Hansı əlamətlərə inanırsınız? Bu deyilən əlamətlər, keçmişdən gələn atalar deyilən sözlərin sınanılmış sözlərdir. Bunların bəlkə də 100% hamısı düzdür. Gənc nəsil yaddan çıxardır, bunların hamısı rəayət demək lazımdır. Nəsə biliblər ki, deyiblər. Mən inanıram, sınamışam da, çox sınamışam, çox da effektini görmüşəm. İnanıram. Qara pişik qabağa çıxdı bu yalan söhbətdir. Bu mümkünsüz şeydir. Çünki Allahın yaratdığı heyvandır, hamının qabağına çıxa bilər. Misal üçün, gecə deyirlər saç kəsməzlər, dırnaq kəsməzlər. Bu həm əxlaqdır cəmaat üçün, həm tərbiyədir, həm də müəyyən bir mənası var. Yaxud bəzi insanlar görürsünüz, qaçır mollanın yanına, cadıdan, saçından götürür, dırnağından götürür, insan durduğu yerdə məhv edirlər. Belə bir şeyləri mən çox görmüşəm, gözümlə şahid olmuşam. Bunlara inanmaq olar. Amma qaldı ki, geridə bəzi şeyləri şişirdirlər. Özlərindən sözlər uyduranlar. Amma keçmiş atalar sözlərində bir dənə səhv yoxdur. Onlar nə tər deyib, nəsil heylə davam eləsələr, bəlkə bir əxlaq tərbiyə qalar nəsildə, gənc nəsildə. O yaddan çıxsa atalar sözləri, belə elə bir ki, millət də yaddan çıxdı. Bəlkə geri gəlmişkən bir atalar sözü deyəsiz yadınız var. Vallahi qızım, çox bilirəm, amma çox danışmaqdan aram yoxdur. Çox sağ olun. Sağ olun, buyurun. Hansı əlamətlərə inanmağı düzgün hesab etmirsiniz? Çox şey, məsələn, belə deyək, qara pişik məsələn keçir. İnsanlar dala çevrilir, bir də çevrilim qayıdır, nəm belə bir şeylərə inanmır. Sizcə bu, məsəl üçün, kör təbii inanclarında kim fəsadlar ola bilər? O, heç bir inanmıram əlaməti olar, amma boş-boş inançlar. Təhsəbir, tüt səbir sınırlar ki, məsələn, mən təhsəbir, tüt düşür, biri deyil, mən tüt səbir düşür. Bizim dinimizdə belə bir şeylər var ki, hər şey gərək sağa gedəndə birinci addım sağ ayaqla atasan, düşərir olurunda, bir iş görəndə sağ əlinə görmə, başlamazsan. Belə şeylər var həyatda ki, məsələn, sınırlar. Amma mən özü peşinəyə sınıyam deyiləm. Ki, səhsəbir oldu, çüç səbir oldu. Bəzən deyirlər ki, frenkəs mənim qabağıma çıxdı, uğursuz oldu, ayağı ağırdı, belə şeylər deyirlər. Gətirmir məsələn. Gətirmir də, onun ayağı ağır, frenkəsim deyirlər, ayağı ağırdı, mənim qabağıma çıxdı. Həm belə şeylər, göz dəymə məsələn, amma göz dəyməyə biraz inanıram. Göz dəymə belədir ki, insanların öz uşaqlarına, nəvələrinə tez-tez göz dəyir. Belə şeylər işitmişəm ki, çox istədiyinlə göz dəyir. Belə şey var, sonra bəzi vaxtlar deyirlər, məsələn, otun üstünə qaynar su atmazlar, günahdır. Çünki o da bir canlıdır, təbiətdir, yanır, məsələn, bu bir günahdır. Bəs belə kör təbii inanclarında kim fəsadlar ola bilər? Bunların nə fəsadlar ola bilər? Bu inanc da dədə-babadan gəlmədir, yəqin ki, orada bir uyğunluq var. Məsələn, biz atalar sözlərini inanırıq, dədə-babadan gəlibdir. Bunlar hamısını görsən, sınıyanda görsən ki, uyğunluq var. Bu inanc da belə şey ki, insanlar həyatda bir şeyə inanmalıdır nəyəsə. Hələ kör təbii gəldim, getdim, o da maraqlı olmaz. Yəni, nəyəsə inanır ki, belə olsa belə olar, özünü bəzi şeylərdən güdür. Nəm, inançlara bəli, bəzi şeylərə inanmır. Mən o inançlara inanmıram, amma təbiətin qanunlarına inanıram. Təbiətin qanunları, bütün inançları insanlar
təbiət qanunlarından törədiblər ki, yəni inanclar belədir ki, sabah bulut varsa yəqin ki yağış yağacaq. Bu təbiətin qanunudur. Amma inanca görə deyirlər ki, hə sabah yağış yağacaq. Kim dedi? Necə oldu? Yəni belə şeylər insanlar inanırlar düzdür. Amma o inanclar da biraz belə götürək ki, sınanılmış bir şeydi, insanlar tərəfindən sınanılıb, amma orada mütləq qabağından qara pişik keçibsə, getmə, o pis əmələ düşərsən, pis işə düşərsən, ya iki insanın arasından keçməyə pis sayırlar ki, bu inancdır, bu prosto etikadır. İki insan durubsa arasından keçmək, bir etik cəhətdən düzgündür öyle, amma bunu belə qəbullər ki, iki qadın durub arasından keçdiyin şərəf düşəcək, bu inanclara mən inanmıram. Təbiətin qanunlarına inanır. Bəs bu təbiətin qanununda deyirsiniz, məsələn, zəlzələ olanda heyvanlar artıq səs çıxarmağa başlayır. Belə bir şey olur, rastlaşmısınız? Xeyr. Amma deyirlər ki, yarasalar, yerdə yaşayanlar, sürünənlər, inanlar filanlar, bunlar zəlzələni hiss edirlər. O inancdır. O instinktdir, o təbiət qanunudur. O inancdır. Budur. Mən bildiyim bu qədər. Elementar bir şey deyim, deyir ki, göyə nədir, qaranquşlar alçaqdan uçanda yağış yağmağa başlayır. Yəni, bu da dəfələrlə həyatda sınaqdan keçib, yəni 1, 2, 3, yəni belə gəlir ki... Bu inanç deyil, yox ki? Yox, nəyə deyilir inanç o da, yəni ki, bir dəfə deyir, o deyir ki, qonşu, bu, və yaxud da deyir ki, ağaçlar şəlin yuxarıdan tökür, bir qış səkən, hər su. Yəni, bunlar hamısı görə-görə, dini... İnanç deyil, bu insanlar özündə bir... O təbiət qanunudur. Əlbəl təbiət qanunudur, amma buna da baxırlar ki, doğrudan da 1, 2, 3, 4 belə olur, ona görə bu şeylər var. Mən şəxsən inanıram. O şeylərə yox, hakim, məsələn, qabağımdan qara bir şey keçdi və yaxud da ki, bir yuxu görmüşəm, nəsə pis yuxu görmüşəm, bu şeylər mən ümumiyyətlə ki, amma belə şeylərə təbiət qanunlarına deyək, əvvəl, məsələn, qaranquş aşağıdan uçursa, demək, deyirlər, yağış yağmağa başlayacaq. Və yaxud da zəlzələ vaxtı bəzi heyvanlar bunu özlərində bildirirlər. Yəni, bu şeylərə inanıram, bu təbiətin qanunlarıdır. Mən də yəni. Təbiət qanunu, məsələn, bu qışın sərt gəlməyinə bəli, dəfələrlə inanmışam. Elə bu ilin qışının özünü, deyilə keçən ağaçlar biraz yuxardan tökülürlər, qışı sərt gələcək. Bu ildə elə doğrudan da sərt oldu. Yəni, belə şeylər çıxıb qarşına, bəyək. Qaranquş aşağıdan uçur, bir şey yarım saat keçmədi, gördük ki, yağış almağa başladı. Belə şeylər bəli, başıma gəlir. Amma o şeylərlə bir şey keçdi, nə biləm. Mən o şeylərə ümumiyyətlə mənfi baxıram. Və yaxud da, bəli, evdən, axşam üstü evdən nəsə çıxarmazlar, pullamazlar. Onlar mənim üçün yadır. Sadəcə dində göstərilmiş inanclar, Allahın buyurduğu inanclar, yəni qaldı belə nə isə görəndə, ya nə isə eləmək olmaz. Məsəl üçün, deyirlər ki, axşam vaxtı dırnaq kəsmək olmaz, yəni bunlar boş şeylərdir mənə görə. Yolla gedirsən, qara pişik görürsən, deyirlər ki, bu günün uğursuz olacaq. Məncə bunlar hamısı bir boş söhbətdir, yəni mən inanmıram elə bir şeylərə. Əgər elə bir şey olsaydı, Allah Quranda göstərərdi. Qarşılaşmışsınız belə bir hala? Qarşılaşmışam, normal qəbul eləmişəm, ya onu fikir verməmişəm, yəni belə. Yəni, dində bu göstərilmir. Əgər belə bir şey olsaydı, dində bu göstərilərdi məncə. Yəni, elə bir şey yoxdur. Dəyərli izləyicilərimiz, izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sonda isə kanalımıza abunə olmağı, videonu bəyənməyi unutmayın.